İnsanın, xalqın yaxşı yaşamağına belə işte bu heç kim söz eləməsə də narazı olmasın. İlk olaraq işsizliyə problem, ən böyük problemlərdən biridir. Daxili İşlər Naziri olmayacaq. Nə də fikrim yoxdur, olmaz. O haqda da fikirləşməmişəm. Daxili İşlər Naziri olsaydım, əhalinin maaşını artırardım. Birinci cinayəti yığardım. Cinayət olmasın. Sonra nə? Sonra nə olacaq? İndi... Cinayət çoxdur mu sizcə? Bəli, hamısı işsizlikdəndir. Çox işsizlikdəndir. Millətin çox işləmir. Zavod yox, fabrik yox, çox işləmir. Cinayət də ona görə. Cavanlar hamısı qabaq peşə məktəbləri var idi. İşlər var idi, işləyirdi. Əhalinin, necə deyim, problemləri ilə bağlı maraqlanardım. İlk öncə polislərə diqqət eləyərdim. Həddindən artıq polislər özləri nizam-intizam qoruyurlar, amma özlərinə lazımdır ki, onlar olan üstündə nəzarətçi olsun da. Yəni həddindən artıq insanlarla çox kobud rəftar edirlər. Həddindən artıq elə bir öz vəzifələrindən sui-istifadə edirlər də. Mən traktor adamam, mən o işlərlə məşğul ola bilmərəm. Elə fikrim yoxdur elə şeylərə. Nazım, birinci kadr siyasəti. Bir, böyle profesyonel insanları götürərdim işe. Hansı ki, doğrudan müxtəlifib. Təmizliyə, ondan sonra, nədir bu, əhalinin sakit yaşamağına, belə-belə şeylərdə. Yəni sabitliyə. Sabit, onu da sabit. Deyəndə yaxşıdır. Yəni, belə pisləmək olmaz nazirimizi. Yerimdir, yəni mən ona pisləyə bilmərəm. Düzün deyərəm. Yəni o mən yerinə ola bilmərəm. O yerinə olmaq cələ çox var.